Dost Sinema. Aziz dinleyiciler, Dost Sinema rubrikasını dinliyorsunuz ve bugün konağımız kino tenkiçi Sevda Sultanova'dır. Hoş geldiniz. Teşekkür. Sevda Hanım, bir kino tenkiçi kimi özünüz tenkide nece münasebet besleyirsiniz? Maraqlı sualdı. Mən əgər ki, tənqidi əlbəttə ki, heç kəs sevmir. Amma mən zaman-zaman özümü buna alışdırmağa çalışıram. Bir şərtlə ki, tənqid arqumentli tənqid olmalıdır. Məsəl üçün, dostlarım məni tənqid edir və bir də tənqidin intonasiyası və tonundan çox şey asılıdır. Bu, çox, belə deyək də, çox üzr istəyirəm bu ifadəyə görə deyəcəm, çox həyasızcasına ola bilər. Amma bu, təmkinli ola bilər. Bundan çox şey asılıdır. Amma bir də mənim yeri gəlmişkən, son dövr yazılarıma görə Facebookda nəinki tənqid, hətta təhqir edirlər. Mənim çox güclü immunitetim var və cümə də almıram. Hətta daha da həvəslənirəm. Elə bu məsələyə toxunacağım biraz sonra. Ümumi soruşmaq istərdim, bizim mentalitetimiz tənqidə nə qədər tolerant münasibət bəsləyir? Mənə gəlir ki, bu mentalitetlə bağlı olan bir şey deyil. Bu, cəmiyyətin necə formalaşması ilə bağlıdır. Tənqid mədəniyyətinin formalaşması ilə bağlıdır. Bu da daha çox təhsilə bağlı olan bir şeydir. Əslində, mən sizə deyim ki, misal üçün, Avropanın özündə də heç tənqidi çox belə isti qəbul etmirlər, qucaqlarını açaraq qəbul etmirlər. Yəni, bu mentalitet məsələsi deyil. Mənə, bax, bu əslində çox vacib bir sualdır. Mən düşünürəm ki, tənqid mədəniyyəti, alternativ fikirə dözüm mədəniyyəti artıq məktəbdən öyrənilməlidir. Hətta nəinki məktəbdən, ailədə və baxçada. Yəni, bu mentalitetlə bağlı olan bir şey deyil, düşünürəm. Azərbaycan kino tənqidinin vəziyyəti bəs nə yerdədir? Tutalım Sevda Sultanova, Aygün Aslanlı, Aliyə. Yəni, bir neçə imza bu işi tam öhdəsinə gələ bilirmi? Yox, qətiyyən gələ bilmir. Ümumiyyətlə, Azərbaycanda nəinki kino tənqidlə bağlı, ümumiyyətlə, sənətşünaslıqla bağlı bizdə çox ciddi problemlər var. Müəyyən qədər bizdə teatrşünaslığın ənənəsi, deyək ki, daha dərin olduğu üçün orada yeni maraqlı imzalar çıxır. Nəsə, onlar bir proses yarada bilirlər, nisbətən. Amma mən indi kino tənqidinə qayıdacağım, maraqlı bir detalı deyim. Deməli, bizim bir saytımız var. O saytda mən təsviri sənətlə, rəssamlıqla bağlı material hazırlayıram. Ümumiyyətlə, kinodan sonra ikinci sevdiyim sənətdir və özüm də öyrənirəm. Dünya rəssamlarından materiallar, yaradıcılığı nədir, cərəyanlar nədir və s. Bir gün qərar aldım ki, bizim yerli rəssamlardan eləyim və Mikayıl Abdullayevla bağlı, yəni Azərbaycan rəssamlığının əsas fiqurlarından biri, dedim, bir onunla bağlı material eləyim. Təsəvvür edin, mən internetdə onunla bağlı bir normal təhlil, analitik yazıya rast gələ bilmədim. Yəni, bu çox dəhşətli bir şeydir. Əlbəttə ki, akademik çevrələrdə ola bilər. Mən hətta Elmlər Akademiyasının sayt var, girdim, orada memarlıq institutu var, müəyyən imzalar var. Bu, akademik çevrələr üçündür. Amma bir də var ki, internet resursları üçün, geniş publika üçün ki, hər sərgidən, hər rəssam haqqında yazmaq, necə ki, misal üçün, teatrdan yazılar, ədəbiyyatdan yazılar, bu yoxdur. Bu, o cümlədən musiqiyə də aiddir. Misal üçün, siz mən arada, misal üçün, araşdıram musiqi ilə bağlı, tutaq ki, istəyir pop olsun, istəyir klasik musiqi, mən bir dənə normal təhlil yazısını görə bilmirəm. O ki, qaldı kino tənqidi ilə bağlı. Birinci ona deyim ki, bizdə çox kino şünaslıq olan kino tənqidi səhvsələr. Kino şünaslıq əlbəki nəzərəyə ilə məşğul olur. Tutaq ki, onun sosiologiyası, ideoloji tərəfləri ilə. Amma kino tənqidi konkret bir işlə məşğuldur. Filmin tənqidi ilə. Düzdür, burada da istiqamətlər var. Mən arada xarici saytlara baxıram. Orada daha çox bu trenddir. Hər hansı filmi götürürlər və bu filmi çox tamaşaçının, adi tamaşaçının qəbul etdiyi çox bəsit şəkildə bunu təqdim edirlər. Bu da nəyə görə ki? Çünki tamaşaçı o film haqqında məlumatlansın, kinoteatra gəlsin və tələbat yaradırlar. Bir də var ki, daha belə deyək, konseptual təhlil. Bu daha çox belə deyək də jurnallar üçün, filan üçün. Azərbaycanda adlarını çəkdiniz. Bir-iki maraqlı imzalar var. Misal üçün, Hacı Səfərov var. Yaxşıdır, maraqlıdır. Ülkər Süleymanova var. Baxmayaraq, İncəsənət Universitetini bitirib, düzü başqa sahədə çalışır. Amma kino ilə əlaqəsini, belə deyək də, kəsmək istəmir. Azərbaycanda kino prosesinin yaradılması üçün birinci növbədə kino jurnalları olmalıdır. Bizim vardı Fox kino jurnalı. Onu biz özəl maliyyə ilə bir haradasa ona yaxın nömrəsi getdi və hətta deyim ki, Elmlər
Akademiyasında da bir elmi jurnal kimi qeydiyyatdan keçdi. Amma çox təəssüf ki, maliyyə olmadı sonra. Bu, doğrudan da ciddi bir jurnal idi. Bundan başqa, çoxlu kino ilə bağlı saytlar olmalı. Fərqi yoxdur. Bu, akademik də ola bilər, qeyri-akademik də ola. Qeyri-akademik olması lap yaxşı olar ki, yəni, misal üçün, necə dünyada hər, deyək ki, ilim filmlərini seçirlər dünyada falan. Yəni, bir maraq yarasınlar, rejissorlarımızda bir stimul yarasınlar. Bax, bu yoxdur. Bu da nə ilə bağlıdır? Maliyyə ilə bağlıdır. Misal üçün, mən kino tənqidçisiyəm, filmlərdən əlbəttə ki, yazıram, amma sırf öz peşəm mənə qazanc gətirmir. Əlbəttə ki, ayrı-ayrı sifarişlər olur falan, bu başqa. Ona görə də mən düzdür, bu biraz da yəni məcburiyyətdən yox, həm də istəyərək yazıram. Məsələn, sosial problemlərə toxunuram, gender məsələlərinə toxunuram və qazancım həm də daha çox bu yazılardandır. Yəni kino film yazarlarını əlbəttə ki, oxuyurlar, amma o qədər də yox yəni. Məqalələrinizi oxumuşam yeri gəlmişdən. Təşəkkür edirəm. Bozbaş məsələsində oxumuşam. Çox sağ olun. Və sizin o az öncə qeyd etdiyiniz həmin o immunitetiniz də oradan da çox yaxşıdır. Mən düşünürəm belə də davam etmək lazımdır. Çox sağ olun. Bir var professional tənqidi, bir də var sıravi tənqid, sıravi insan. Buna necə yanaşırsınız? Bir var kino tənqidçisi, tamam, kino tənqidçisi kinonu tənqid edir və kino ilə məşğul olan insanlar haradasa bir nəticə çıxara bilər. Və sadə tənqid bunu nəyə gətirib çıxara bilər? Yeri gəlmək, suallarınız çox yaxşıdır, bəyənirəm. Çox maraqlı bir məqama toxundunuz. Deməli, yadıma gəlir ki, harsa 4-5 il əvvəl Anton Dolin, rus kino tənqidçisi, onun bir yazısı çıxmışdı bununla bərabər. Çünki bax, kinomanlar var, sinifillər var. Əslində bu çox gözəl bir şeydir ki, çox gözəl bir şeydir ki, hər kəs bunu yazır, fikrini bildirir. Mən buna o qədər normal yanaşıram. Hətta onların bizdə uşaqlar var, onların onlayn bununla bağlı bir jurnalın adını çox təəssüf ki, unutdum, indiyə kimi davam edir, onların jurnalı var. Həvəskar da buraxılır, çox gözəl bir şeydir. Amma Anton Dolin orada bir şey qeyd etmişdi və çox da yəni önəmlidir. Misal üçün, biz kino tənqidçiləri neyiniyik? Biz demək olar ki, misal, kino yaranandan o filmlər, rejissorların yaradıcılığını izləyirik ayrı-ayrı. Biz misal üçün, filmə baxanda biz bilirik ki, bu rejissor kimdən təsirlənə bilər? Bu plan hansı rejissorda ilk dəfə istifadə olunub? Və bundan əlavə, misal üçün, mənim evimdə kino ilə bağlı, sinari ilə bağlı kitablar var ki, mən daim özlərimdə işləyirəm. Müntəzəm, intensiv yazmasam da, amma formada qalmaq üçün bu mənim üçün çox vacibdir, həm də özümə maraqlıdır. Yəni, sıravi oxucu, o elə məqamlar var ki, onları tuta bilməz. Misal üçün, kinematografik özəlliklərdir, dramaturgiyadakı olan problemlərdir, aktor oyununda olan problemlərdir, amma kino tənqidçisi bu şeyləri daha dərin və problemlərin kökünü görə bilir. Amma bütünlükdə bunun olması çox gözəldir, dəstəkləyirəm yəni. Bir nəticə olaraq haradasa nəyinsə dəyişdiyini görmüsünüzmü tənqiddən sonra? Nəticə olaraq heç yəni insanlar qəbul edirmi yoxsa yenə də haradasa o çərçivə qalır, o sət qalır ki, onu aşa bilmir. Yəni, mən kinolu yaratmışam, məni tənqid edirlər. Mən, o nöqtəyi nəzərdə soruşuram. Başa düşdüm sizi. Mən düzü bilmirəm, amma bir dəfə mən adını çəkməyəcəm rejissorlardan biri. Mən dedi ki, bir senarist rejissoru var. Onlar bir senar yazanda deyirlər ki, görəsən Sevda ilə Aygün buna necə reaksiya verəcək, bunu bilirəm. Amma doğrudan da mən çox sərt tənqidlərim olub və hətta ola bilsin ki, 5-6 il əvvəlki tənqidlərimə baxanda görürəm ki, mən bəzi məqamlarda haqsız olmuşam. Yəni, mən bunu etiraf edirəm ki, bu daha çox subyektivdir, daha çox haqsızdır ya da problemi görə bilməmişəm. Belə şeylər ola bilir. Bir də son, bilmirəm, belə sentimental olmuşam. Düşünürəm ki, insanlara təşəkkür etməyə bacarmaq lazımdır. Mən, misal üçün, mövzumuza bəlkə o qədər dəxli yoxdur. Bu şəhərdənin mən bir neçə müdafiə etmişəm və onları çox hörmət edirəm. Çünki Sinan Atakişevin məktəbini keçiblər, peşəkarlar. Hə, tamam, təkrar nələrsə ola bilər, təkrar səhnələr ola bilər, hansısa səhnə zəif ola bilər. Amma mən hər dəfə onlara baxanda orada görürəm ki, onlar nə qədər enerji sərf edirlər. Mən bunu hiss edirəm. Və mən zəng elədim Rafael bəyə, təşəkkür elədim. O dedi ki, mən deyir ki, nəhayət ki, kimsə bizi qiymətləndirdin, çünki onları çox nəinki tənqid, hətta təhqir edirlər. Və yaxud da Azər Aydəmirin oyununu gördüm, Luger filmində Əlxan Rəcəbovun. Azəri o ampulada özüm üçün kəşf elədim, Azərə zəng elədim, təşəkkür elədim. Çünki elə şeylər var ki, zəng elib onu təşəkkürü demək lazımdır. Yazım olacaq, bu başqa. Amma düşünürəm ki, bunu da eləmək lazımdır. Nə gözəl. Gəlin müqayisə edək. Dövlət sektorunda çəkilmiş filmlər və kommersiya filmləri hansı fərqləri müşahidə edirsiniz?
İndi bizdə dəyişiklik olub təbii ki. Mən Rüfət yeri gəlmişkən bizim yeni kino şöbəsinin müdürü Rüfət çox istedadlı oğlandı. Hətta o müdür olmamışdan qabaq onun bir neçə filmi haqqında da yazmışdım. Filmləri maraqlıdır. Festivalda da qalib gəldi. Mən çox ümid edirəm və Rüfətə də inanıram ki, o və biz bir iki dəfə görüşmüşük və mən inanıram ki, o daha əhəmiyyətli bir iş ortaya qoya biləcək. Çünki onun o sevgisini, istəyini hiss eləyirəm. Kommersiya filmlərindən o müqayisə deyəndə, kommersiya filmlərini də ayırmaq lazımdır. Bizdə kommersiya filmləri daha çox komediya janrında çəkirlər və çox təəssüf ki, komediya janrında birinci o qədər də keyfiyyət dəyişikliyi olmadı, ikinci də başqa janrlara keçid olmadı. Var hatta bu da, misal üçün bunun drama, dedektivi, bunun melodramı daha çox komediya fokuslandılar. İndi insanlar da yəqin şərtdə elədi ki, daha çox gülmək istəyirlər, dağlamaq istəmirlər, bu ola bilər. Kommersiya filmləri ilə bağlı, bax, mən deyim yenə komediya filmləri olduğu üçün onları əsas götürüm. Ümumiyyətlə, hər iki sektorda istəyir özəl, istəyir kommersiyada ciddi ssenari problemi var və mən dedim ki, bizdə aktor problemi yoxdur. Bizim doğrudan da çox yaxşı aktor potensialımız var, yeni maraqlı nəsil yetişir, seriallardan da bu görünür, teatrlarda da gəlirlər. Birinci ssenari problemi olmalıdır, rejissor işində ciddi irəliləşdirilər olmalıdır. Bax, misal üçün, mən sizə bir şey deyim. Əslində, bu, belə müqayisə eləyəndə dövlətlə özəl sektor arasında ciddi fərq yoxdur. Yəni, problemlər demək olar ki, eynidir. Hə, tamam, misal üçün, deyək ki, Asif Rüstəmov çəkib, İlqar Nəcəf çəkib, Çingiz Rəsulzadə çəkib. Onlarda kinoya münasibət, kommersiya münasibəti yox, daha çox ruhi münasibətdir və olan filmlər də festivallara gedir. Yəni, onlar üçün bu bir növ hardasa həyat tərzidir də, yəni onunla sıx şəkildə yaşayırlar. Amma kommersiyada daha çox ki, misal üçün, həm populyarlaşmaq, həm tamaşaçının rəğbəti. Bu da normaldır, mən əslində buna çox normal baxıram. Bax, kommersiya filmlərimizlə bağlı bir məqamı deyəcəm ki, bu yeri gəlmişkən bizim dövlətsiz çəkilmiş filmlər də var. Misal üçün, sosial problemlərin film çəkirlər. Sosial problemi təsvirlə göstərirlər. Amma bir də gəlib bu təsviri şərh edirlər. Kino nə deməkdir? Kino təsvirdir də. Əgər sən bunu aktor oyununda göstərirsənsə, sən bunu hansısa bədii həllini verirsənsə, sən gəlib ikinci dəfə onun təsvir həllini verməyin heç bir mənası yoxdur. Bu çox bayağı görünür. Sonra, misal üçün, bizdə çox istifadə edirlər qrotesk, yəni komediya oyunlarda həddən artıq da ki, absurdlaşmaya gedir, qeyri-məntiqi şeylər. Bu da normaldır, gözəldir və mən bunu çox sevirəm. Amma bizdə ölçü hissini itirirlər, əndazəni itirirlər və çalışırlar ki, tamaşaçını güldürsünlər. Sən film çəkəndə komediya tamaşaçını güldürməməlisən. Sən tamaşaçını güldürəndə o falş bilinir. Amma çox sən... təəssüf ki, üzr istəyirəm, sözünüzü kəsirəm. Çox təəssüf ki, sərbəstlik deyilən bir şey artıq tərbiyəsizliyə keçir. Bəli, bəli. Bildən aşağı zarafatlar bəli. Çox qabarıq şəkildə. Tualetlə yumurdu. Əslində, bizi tualetlə yumurdu. Onlara problem deyil. Misal üçün, mənim çox sevdiyim Avropa rejissorları falan var ki, Amerikanın özündə də Ferir qardaşlar idi, səhv edəmirəmsə. Olan belə Jim Carrey oynayır. Əsasən belə tualet yumur. Bu çox normaldır. Amma sən o situasiyanı əsaslandırmağı bacarmalısan. Sənin o təklif etdiyin səhnə sənin ümumi əhvalatının içində saxta görünməməlidir. Ona əsaslandırmalısan, dramaturji bir zəmin yaratmalısan. Bax, bu problemlər var. Elə bunun belə sonluq kimi deyim. Mən yaxınlarda Elxan Rəcəbov ki, o Lüger filminə baxdım. Hətta onu tam metrajlı bir film eləmək olardı. Kamerunu əhvalat çox gözəl düşünür, maraqlıdır filan. Amma gəlir, birdən-birə keçir filmin çox maraqlı yerində həmin o dediyim şərhə sosial ağlaşma qurur, lirik ricət edir və bütün filmin magiyasını öldürür. Amma halbuki sən artıq bütün filmin bu görünür, sənin bunu bizə deməyə və heç bir ehtiyacı yoxdur. Yəni, belə problemlər var. Amma mən ümid edirəm ki, bizə bütün hallarda müəyyən filmlər var ki, misal üçün, keyfiyyət dəyişikliyi hiss olunur. Misal üçün, indi düzə İlham Qasımov intensiv çəkmir, misal üçün, onun oğlan evi bir yaxşı idi. Məsələn, Cəfər Axundzadədə desən, Kəklik otu heç də pis film deyildi. Yəni, var, əfsanə qayıdır, müəyyən problemləri var idi. Amma baxırsan ki, o birlərdən, misal üçün, daha o keyfiyyət dəyişikliyi hiss olunur. Sevda xanım, müstəqillik dövrü, yəni son 30 il. Bu müddətə Azərbaycan kinosunda hansısa cərəyanlar yarandı mı? Yaxud bugünün özündə də yaranmağa çalışır mı? Yəni, nəzərə alaq ki, son illərdə Azərbaycanın gənc rejissorlarının filmləri dünyanın nüfuzlu festivallarına da qatılıblar. Onların bir qismi mükafatlar qazanıb. Özdə söhbət müstəqil kinodan gedir. Müstəqil və müəllif kinosundan yəqin ki,
Bu haqda mən çox yazmışam, bir araşdırma da eləmişdim. Bizim deməli, mən düşünürəm ki, Azərbaycanın kinosu, bizim kinomuz yarananda əslində sessiz kinomuzda çox maraqlı filmlər vardı və onu da Azərbaycanlılar çəkmişdi. Düz o vaxt bizdə əlbəttə ki, kino kadrları yox idi, Rusiyadan filanla dəvət edirdilər. Amma mən baxıram ki, bizim elə ən yaxşı filmlərimiz məhz Azərbaycanlılar çəkib, çünki milli mədəniyyəti bilirdilər, insanı tanıyırdılar və s. Sonra bizdə qırılma nöqtəsi oldu. Qırılma nöqtəsi oldu ki, deməli 37-ci il repressiyalar başladı, çox ideoloji baskı oldu, sənətkarlarımız repressiya olundu, çox yəni senzura sərtləşdi filan. Bu bizim kinomuzda bir qırılma nöqtəsi oldu. Və bizim kinomuzda bax o dediyiniz cərəyanların filanın bizdə intibah olub 60-cı illərdə. Həsən Seyidbəylidir, Hüseyin Seyidzadədir, Tofiq Tağzadədir. Mən hərdən fikirləşirəm ki, və bununla hərdən bu qocaman kinoçilərinə sual verirəm ki, misal üçün bizdə elə rejissorlar var ki, çox istedadlı olublar, amma bir, iki filmi peşəkardır, amma və az çəkiblər. O da nə ilə bağlıdır? Çünki planlaşma var idi mərkəz tərəfindən ki, siz ancaq iki film çəkməlidir. Bu iki filmdə 10 istedadlı rejissor var, kimə versin? Başqa intriqalar olub, bürokratik əngəllər olub və bizim rejissorlarımızın bioqrafiyasına baxsanız, yarısı ürək tutmasından əsəbdən gediblər. Məsələn, Həsən Seyidbəylinin özü, Hüseyin Seyidzadənin özü, Əlsatlar Atakir və s. Və Azərbaycan kinosunda ikinci növbəti intibah yarandı 1980-ci illərin sonunda. Ondakı artıq yenidən qurma başlamışdı və bizdə çox maraqlı filmlər çəkilirdi. Misal üçün, aşkarsızlıq şəraitində Azərbaycan kinosunun ən yaxşı filmlərindən biridir. Rejissor da bilirsiniz kimdir. Demək, Dədə Qorqudda Turalı oynayan, indi Kanadada yaşayır. Fərhad səhv eləmirəmsə, Yusifov. Sonra Oxtay Mirqasımovun Şeytan Göz Qabağında filmləri, bundan başqa Hüseyin Mehdiyevin filmləri vardı filan. Və bizim rejissorlarımız doğrudan da azad, sərbəst, həm də peşəkar idilər də. Biz bütün hallarda o həm ölkədə məktəb vardı, həm Vigikin məktəbi vardı. Bunlar bütün hallarda həm də daha intellektual idilər, çox öz üzərlərində işləyirdilər. Sonra 88-ci ildə və Azərbaycanda bir tendensiya yarandı, çox maraqlı. Bunun biri, deməli, Vaqif Mustafayevlə bağlıdır, Cahangir Mesif. Çox təəssüf ki, Cahangir müəllim indi çəkmir film, o papağı filanı çəkən, o çox maraqlı diplom işi də var. Bir də Nizami Musayevin Lətifə filmi. Sonra bir filmdə vardı, Qırmızı Qatar Hafiz Fətullayevın filmi idi. Bu filmlərdə nə idi? Dövrün siyasi, ictimai məsələləri işıqlandırılırdı və bunlar fars, absurd, qara komediya janrında işlənirdi. Bax, bizdə belə bir maraqlı tendensiya var idi və Azərbaycan kinosunda bir ilkidir bu. Çünki Sovet dövründə o janrlara çox belə də müsait deyildi, icazə vermirlər. Gəlin təhsil problemindən də danışaq, çünki sizin yazılarınızda nədənsə o qaldırdığımız məsələlərin problemini təhsildə də görürük və kino təhsilini araşdırmağa da çalışırıq. Kino təhsilimizdə üstün və zəif cəhətlərimizdən də danışaq. Öncə maraqlı bir şey deyim ki, ümumiyyətlə, kino təbii ki, çox tərəfli bir sahədə bunun operatoru var, rəssamı var filan. İndi mən rejissorlara fokuslanmaq istəyirəm. Çox maraqlı ki, dünyada bir sıra rejissorlar var ki, populyar. Onlar ya kino məktəbinə atıblar, ya kino məktəbinə getməyiblər. Misal üçün, Tarantino özü sinefildir. Misal üçün, Ulrich Zaydılı məktəbdən o vaxt qovublar. Və s. belə nümunə. Misal, Trier heç vaxt deyirdi, mən deyir, naşınıq salırdım, müəllimə qulaq asmırdım. Bu, belə deyirdim, ilahi bir bu başqa. Yəni, bu artıq gedir dahi səviyyəsində gedir. Deyəndə kinoda hər kəs dahi olmayabilir, bu normaldır. Mən bir şey deyəcəm konkret öz sahəmə. Bax, mən neçə vaxtı bizim saytımız üçün soraqlaşıram ki, İncəsənət Universitetində kino şünaslığı, kino tənqidini bitirən uşaqlar varmı? Onlarla görüşmək istəyirəm. İstəyirəm yazsınlar, baxaq. Çünki bunu hərəkətə gətirmək lazımdır və yadıma gəlir ki, 7 səhbər keçirilir onun əvvəl Aydın müəllim Dadaşov rəhmətli mənə dəvət eləmişdi. Mən yer gəlmişkən İncəsənət Universitetini bitirməmişəm. Mənim kino ilə heç bir əlaqəm yoxdur. Mən Dövlət Bələdiyyə İdarəetməsini bitirmişəm. Akademiyanın, İdarəçilik Akademiyasını. Kino ilə müstəqil şəkildə məşğul olmuşam. Aydın müəllim mənə dəvət elədi ki, bəs dissertasiya müdafiə ilə filan əminlə. Biz görüşdük, söhbət elədik. Orada mənə apardı kino sahəsi ilə məşğul olan tənqidçi müəllimlərlə tanış elədi. Mən o müəllimləri gördüm və başa düşdüm ki, burada doğrudan da kino tənqid olmayacaq. Onların münasibətini gördüm. Onlarla biraz söhbət elədim. Onların baxışını görəndə anladım ki,
bu adamlar ciddi tələbə yetişdirə bilmədilər. Bu əlbəttə ki hamısına aid deyil. Çünki məsəl üçün İncəsənət Universitetində ən azı Aydın Talabzadə var məsəl üçün. Aydın Nadaşovun özü var da, Ayas Salayevin də orada dərs deyir və yaxud da ki Məryəm Əlibəyli və s. var, Rafiq Quliyev operator dərs deyir. Mən düşünürəm ki, İncəsənət Universitetində birinci, düz indi məlumatsızam nə qədər testlə mi qəbul edirlər. Bu test məsələsi ümumiyyətlə yığışdırılmalıdır, əgər tutaq ki, rejissorlar falan. Çünki orada təsadüfi düşmüş adamlar çoxdur. Adamlar var ki, çox deyir ki, biz bura balımız çatmadı, İncəsənət Universitetində ona görə qəbul olundu. Yəni, bu çox acınan, bu ümumiyyətlə İncəsənətə olan hörmətsizlikdir. İkincisi, mən düşünürəm ki, bəlkə bu Mədəniyyət Nazirliyindən birgə olmalıdır. Mütləq və mütləq xaricdən ustad dərsləri keçmək üçün elə İncəsənət Universitetinə müəllimlər dəvət olunmalıdır. Bu, birisiz ayrı-ayrı şəkildə olur, kurs şəklində filan, nə bilim nə. Məsələn, Rüstəm İbrahim Bəyovun məktəbində də olur. Amma bu, dövlət tərəfindən olmalıdır, xüsus ki, bu müntəzəm olsun, insensiv olsun ki, uşaqlar təcrübə toplasınlar və onlar üçün orada imkanlar yaratsınlar. Onların tutaq ki, laboratoriyaları, filan film çəkmək üçün avadanlıqlar, bununla hər şey təchiz olunmalıdır. Mən, misal üçün, orada özüm də bir neçə dəfə, bilmirəm, Aydın müəllimə vaxt demişdim ki, mən hətta gələrəm, orada pulsuz, təmənnasız mən mühazirə deməyə hazıram. Öz bildiklərimi paylaşmağa hazıram bununla. Mən düşünürəm ki, biz biraz təhsildə olan problemlər bizim ümumiyyətlə kinoya və teatra barmaq arası baxmağımızdan irəli gəlir. Bir də çox mühüm məqam, dərsliklər tərcümə olunmalıdır. Mütləq, indi tərcümə mərkəzi eləyir. Bax, misal üçün, yaxınlarda eləyib rejissorluqla falanla bağlı Tarkovskinin kitabları, amma bu çox azdır. Misal üçün, aktorluq dərsləri var da, Stanislavskinin kitabı o vaxtları Sovet dövrümündə çap olunub, amma yenidən çap olunmalıdır. Bəlkə də çap olunub, bilmirəm. Misal üçün, Ivana Çabıqın aktorluq dərsləri var. Sonra rejissorların ustad dərsləri var. Bugün dünyada kitablarla çox yaxşı kitablar çıxır ki, misal üçün, bir ssenari kitabı var, Sidfil. O kitabı Azərbaycan üçün tərcümə eləmək böyük bir sərvətdir. Təsəvvür edin ki, ssenari necə izah edir? Addım-addım izah edir ki, ssenari necə yazılmalıdır, hansı məqamlara diqqət edilməlidir. Çünki bizdə indi rus dili artıq sıradan çıxır. İndi tamam, kim ingilis dilini bilir, ingiliscə oxuyur. Amma niyə də bu öz dilimizdə olmasın? Yaxşı bir mesaj idi Sevdə xanımdan. Güman edir ki, dinləyənlər və nəzərə alar. Sevdə xanım, bir tənqidçi kimi sənədli kinomuzda vəziyyət necədir? Biz niyə görə daha çox portret filmlərə üstünlük veririk? Axı, müşahidə manerası var, elmi kütləvi filmlər var ki, dünyada məşhur janr kimi artıq qəbul olunub. Mən isə bir şey deyim ki, bunu özümə çox böyük bir qüsur kimi qəbul edirəm ki, sənədli film az izləyirəm, amma İzlədiklərim istəyir dünya kinosundan, istəyir Azərbaycan. Amma indi dünyada belə bir tendensiya yaranıb ki, sənədli ilə bədilik arasında o sərhədlər itir. Misal üçün, bunun ən yaxşı nümunələri vardı. Biri Mikhail Glavov yeri gəlmişkən bir vaxtlar indi şeydi, vəfat edib çoxdandı, amma Azərbaycana da gəlmişdi. Çox belə də ulduzlarından biridir və yaxud da Ulduz Sayılın filmləri. Bizdə də bu manerada işlər olur. Ümumilikdə mən düşünürəm ki, sənədli kino əslində udur bədii kinonu. Portret janrı dediyiniz daha çox bilirsiniz harada olur. Bu televiziyalar ki, sifariş vermir portret janrında. Bax, orada problemlər olur ki, o da nədən irəli gəlir? Yeri gəlmişkən, birini qoyub, birini danışam, amma bunu mütləq deməliyəm. Bax, portret dediniz. Azərbaycan milli qəhrəmanları ilə bağlı, bu milli qəhrəman elədir ki, bu bizim həssas yerimizdə, sən onun nəyinsə xatirinə etməməlisən, sən o qəhrəmanı yaşamalısan. Azərbaycanda bu mövzuda ən yaxşı film çəkən Nizami Abbaslı bir mənalı şəkildə, çünki onun filmləri şəxsi təcrübədir, müharibəni yaşayıb, o qəhrəmanı tanıb. Amma tamam, sən şəxsi təcrübəni yaşamaya da bilərsən, amma sən buna mütləq yanaşma tapmalısan. Mənim, misal üçün, xoşuma gəldi, yeri gəlmişkən, İctimai TV indi bunu elir milli qəhrəmanlarla bağlı, içərisində zəif filmlər də var, amma Nəsimi Əliyev var, o bir neçə beynəlxalq layihədə də qalib olmuşdu, o tankçı, Yahudi tankçısı var idi, adı yadımdan çıxdı, onun haqqında bir film çəkmişdi.
tankçı olduğuna görə tanklarla kompozisiya qurmuşdu. Çox maraqlıydı və çox böyük zövq aldım. Yəni belə bu da yeri gəlmişkən Nəsimin özü də Qarabağ müharibəsində vuruşub falan. Amma məsəl üçün Emin Əfəndi vuruşmuyub, amma onun da maraqlı işləri var qəhrəmanlarla bağlı. Yəni portret daha çox bilirsiniz nəyə? Pul qazanmaq üçün sifarişdir falan. Amma ondan kənarda məsəl üçün sənədli filmlər var. İndi çox təəssüf ki mənim Oqtay Namazov var. Məsəl üçün Macarstanda təhsil alıb. Onun çox maraqlı sənədli filmləri var. Orada çox maraqlı operatordur, həm də rejissor. Maraqlı eksperimentlər edir. Mən onun yaradıcılığı haqqında yazmışdım. Yəni doğrudan da diqqətə layiq işlər görür. Yəni belə maraqlı uşaqlar var ki, onlar sənədli filmlərdə nəsə etməyə çalışırlar. Məsəl üçün sizdə də qonaq olub İmam Həsənin inək filmi vardı. Düzdür, orada bədii məqamlar da vardı. Bu da çox məmnun, normal yanaşıram. Amma ki, o əlbəttə ki, mən istəyirəm ki, sənədli film bütün istiqamətlərdə inkişaf eləsin. Amma bütün hallarda dediyim ki, bədii kinonu udur. Bir də mən həmişə düşünürəm ki, Azərbaycan reallığı bir halda ki, bizdə bədii kino üçün çox avadanlıq falan maliyyə tələb edir. Azərbaycan sənədli kino üçün mümkün materialdır. Sadəcə bir kamera götürürsən və görürsən sənədli film çəkirsən. Bizim bütün bölgələrimiz sənədli filmdir. Baxın, mən sizə bir şey deyim. Berlin festivalında və səhv eləmirəmsə Venesiyada qalib olmuş Francesca Rosi var da. Francesca Rosi deməli İtaliyanın biraz o ada kimi, o yerin adı yadımdan çıxıb, orada çox qaçqınlar gəlir Afrikadan falan. Ora gedib ki film çəkməyə, orada bir ilə yaxın qalıb, bir kamera ilə tək özü. Orada çox maraqlı film çəkib və o film gəldi. Büdcəsi elə bir çox büdcəsi yoxdur. Da, hətta bir il heç tamam olmamışdı. 8 ay, 6 ay. O film Berlində baş mükafatı aldı. Berlində də aldı, Venesiyada 2 filmi. Hə, yəni, bir də buna bilsiz nə lazımdır? Film çəkmək üçün entuziazm lazımdır. Sevmək lazımdır, təmənnası sevmək lazımdır. Məsəl üçün, Andrei Zviagintsov mən nəyə görə sevirəm? Ən çox sevdiyim rus rejissorudur. Bu adam kino ilə yaşayır. Və adam üçün kino ailədən ötədir, ailədən daha öndədir. Ona görə də tez-tez boşanır da, ailəsi daha öndədir. Nə üçün kino onun üçün öndədir? Demirəm, belə olmalıdır. Amma bizdə ailə qayıqları kinonun qayıqlarını üstələyir. Sözdür. Sevda xanım, son vaxtlar qızların zorla ərə verilməsi, ailə problemləri, intihar xəbərlərini də oxuyuruq. Gəlib bütün bunlara bir Azərbaycan ekranının prizmasından da baxaq. Azərbaycan kinosu feminizmə meyillidirmi, yaxud sovet dövründə meyilli olubmu və bir əlavə dedim, müstəqillik dövründə ekranımızdakı xanımlar nə dərəcədə cəsarətli idilər sizcə? Deməli, mən Azərbaycan kinosunda qadının obrazı mövzunda bir araşdırma eləmişdim. Ümumiyyətlə, Azərbaycan kinosunda qadın demək olar ki, yoxdur. İkinci plandadır. Azərbaycanda qadınlar öndə olub səssiz kino vaxtında İsmət, Sevil filmi. O da nə üçün olub? Çünki o vaxtlarım artıq prioritetdir ki, qadın haqları, qadın hüquqları, qadınlar kinoya gəlməlidir falan. Və yəqin İsmətin özü sənədli hekayə əsasında çox da yaxşı bir filmdir. Amma sonra bizim qadınlarımız biraz keçilər arxa plana. Misal üçün, indi hamı deyir ki, Aygün, Ögey ana falan. Aygün, Ögey ana filminə baxın. Görün, qadının üzərində necə məsuliyyət qoyurlar. Qadın, sən həm namuslu olmalısan, sən həm ailənin yükünü çəkməlisən, həm cəmiyyətdə fəal olmalısan. Yəni, qadını çox yüklüyürlər bizim filmlərdə və qadın, hətta Aygün filmində mən ona bir neçə dəfə baxanda, qadın ona ərindən ayrılır və onun sevgisini çox ləyaqətli bir kişi ona eşq elan edir. Amma qadın düşünür ki, yox, o namusludur, o boşanmışsa ikinci dəfə ərə gedə bilməz. Və bu nüansla, bu da bir siz nədən irəli gəlir? Biz də Azərbaycanda kişilərimiz ki, kişi mərkəzçidirlər, bu olan kişi mərkəzçiliyi kinoya köçür. Və yaxud da Rasim Ocaqov. Rasim Ocaqov, mən düşünürəm ki, Azərbaycan kinosunun ən kişi mərkəzçi rejissorlarından biridir. Bax, bir fakt deyim, o filmlərinə baxın. Tütək səsi filmində qadın indi sevib də bulan bir sevgi hekayəti olub və qadına həmin ki, əri cəfədə olan və kolxoz sədrini sevən qadına münasibətinə baxın. Orada bir səhnə var, İsmət adlı qadın əsərdə deməli, bu axı romanın əsasında, İsa Hüseynovun romanı əsasında ekranlaşdı. Orada İsmət adı yoxdur. Bu qadına İsmət adı verir, İsməti həmin ərini gözləməyən qadınla üz-üzə qoyur dialoqunu və orada elə bir mizan yaradır ki, elə oyun oynadır ki, onlara İsmət udur o qadını ki, yəni İsmət, namus, ərvi gözləməsi. Amma
biz hər birimiz individuallıq, hər birimiz araşdırılmamış insanıq da, o qadının hissləri, içi yoxdur. Yəni bizi qadının his, içi, qadının yaşantısı, qadının ağrısı, yəni bunları gətirmirlər. Bu bizim maraqlı qadın obrazları var. Bilirsiniz necə? Epizodik. Məsələn, arxadan vurulan zərbədə Amalia xanımın oynadığı o balaca obraz, amma nə qədər kaloritlidir. Vəsəl, amma qadın mərkəzdə deyil də, bütün hallarda qadın kişinin kənarındadır. Müəyyən qədər misal üçün ona toxunmuşdu Oktay Mirqasımov Günaydın Mələyin filmində çox mühüm bir problemə toxunmuşdu ki, Azərbaycanda bu feminizm deyirsə, Azərbaycanda qadına cinsi əmtəyə kimi baxmaq probleminə toxunmuşdu və məncə bu Azərbaycanda bir ilk idi. Və bu filmi də o vaxtlar ASTV keçmiş sədri Arif Alışanov da buraxmamışdı ASTV ki, bizə əskər qadınına heç kəs əyri baxa bilməz misal üçün. Amma faktdan pis film deyil, yaxşı filmdir, uğurlu film hesab eləyirəm. Asif Hüsnəmovla çox yaxşı münasibətim var. Axınla Aşağı filmdə yaxşıdır da. Film nədən gedir? Qadın ərinin xəyanətinə dözə bilmir. Qadın əzikdir filan. Və belə bir klişe Azərbaycanlı qadın obrazıdır. Vəsələn, qadın ikinci plandadır. Film kişi ilə məşğuldur. Hə, niyə sən bu qadını mərkəzə gətirib qadını qəhrəman etməyəsən ki, misal üçün? Deyirəm də, söhbət yəni təkcə Asifdən getmir. O cümlədən İlqar Nəcəfin Narbağ filmi yaxşı filmdir. İlahə çox əla oynayıb ikinci başrol ifaçısı deyil də. Amma İlahənin üzərində bir film qurmaq olar onun istedadının üzərində. Və onun canlandırıq obrazı üzərində. Amma bizdə yox, bizdə kişilər, bir də bizim kişilərimiz qadınlarımızı tanımırlar. Qətiyyən tanımırlar, qadınlarımızı hiss etmirlər. Çünki sən qadın haqqında film çəkmək istəyirsənsə, birinci qadınla çox ünsiyyət olmazsan, araşdırma aparmazsan. Mənim dostlarım var da, rejissorlar. Bəzən elə məqamlar olur ki, mən dəhşətə gəlirəm. Deyirəm ki, bax ona görə qadın haqqında film çəkə bilmirsən, çünki qadını hiss edə bilmirsən. Başa düşürsən. Sevda xanım, bizim verilişimiz 8 mart günü ərəfəsində efirdə olacaq. Mən sizi bu münasibətlə ürəkdən təbrik edirəm. Və belə intellektual xanımla, belə dünya görüşü çox geniş olan bir xanımla həm söhbət olmaq mənə çox zövq verdi. Çox sağ olun, qarşı oldu, çox təşəkkür edirəm. Gəldiyiniz üçün mən sizə dərin təşəkkürümü bildirirəm. Minnətdarım, sizi işlərinizdə uğurlar. Dinləyicilərimizə isə söyləmək istəyirəm ki, bugün Dost Sinema rubrikasının qonağı kino tənqidçi Sevda Sultanova idi.